bilerekten bir tam onda iki səhv etmirəmsə milyon manat da dronların qanadında Ramiz Mehdiyevin marağında avia uçuruldu ve talandı, dağıldı, heç bir nəticə də yoxdur. Salam değerli dostlar, değerli Azərbaycanlılar. Mən Osman Dərmanoğlu, Azərbaycanda, Azərbaycan mətbuatında uzun illər çalışan, jurnalistika fəaliyyətindən məşğul olan bir şəxs kimi hər birinizi salamlayıram. Başda Kanal 13 internet televiziya rəhbərliyi olmaqla Kanal 13-ü izləyən hər kəsə öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. Bilirsiniz ki, bir həftə 10 gün bundan öncə Bakı şəhəri Yasamal rayonu məhkəməsində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin, eləcə də akademiyanın hüquq şöbəsinin rəhbəri vəzifəsini daşıyan Kamal Əliyevin xüsusi ittiham qaydasında Yasamal rayonu məhkəməsində mənşəl ayağına çəkilməyin barədə məlumat vermişdi. Mən təşəkkürümü bildirirəm. Burada həmin xəbərdən sonra mənə olan təbii ki narahat edən bir ancaq mənə olan formal təzyiqdən narahat olan hər kəsə öz dərin təşəkkürümü bildirirəm, dəstək verən, hətta dəstək verməyən hər kəsi bir daha salamlayıram. Məsələ belədir, bilirsiniz ki, uzun illər 20 ildən artıq hətta Ulundar mərhum Heydər Əliyevin dönəmindən Azərbaycanda Prezident Administrasiyasına rəhbərlik etmiş akademik titullu Ramiz Mehdiyev son 2 il ərzində Azərbaycan Milli Elmlər Akademiyasına prezident təyin olunduqdan sonra Azərbaycan elminə qarşı, Azərbaycanın gələcəyinə qarşı böyük haqsızlıqlarla, böyük təcavüzlə məşğuldur. Bundan bağlı son 1 ildə, son aylarda dəfələrlə tənqidi məqalələrlə çıxış eləmişəm. Həmin tənqidi məqalələrdə yer alan faktlar həqiqəti əks etdirir. Çox təəssüf olsun ki, müvafiq dövlət qurumları, dövlət orqanları Ramiz Mehdiyevin və onun hazırda Elmlər Akademiyasında yaratdığı ailə ansamblına, ailə maraqlarına qarşı əngəlləyici tədbirlər hələ ki həyata keçirilməyib. Ramiz Mehdiyev hələ də Milli Elmlər Akademiyasının prezidenti kimi öz istədiyi nedir? Bilirsiniz ki, mətbuatda dəfələrlə bir sıra jurnalistlərin imzasıyla, bir sıra media orqanlarında Ramiz Mehdiyevin Azərbaycan Milli Elmlər Akademiyasında hansı oyunlardan çıxdığı, vəzifə bölgülərində öz ailə üzvlərinə önəm verdiyi, beləcə də Azərbaycan Milli Elmlər Akademiyasına ayrılan müxtəlif təyinatlı milyonlarla vəsaiti talanmasında nə cür rol aldığı barədə kifayət qədər çeşitli məlumatlar yayılıb və hər gün demək olar ki, Ramiz Mehdiyevin öz başınalığı barədə məlumat yayılmaqdadır. Bu, hər bir kəsi, hər bir Azərbaycan vətəndaşını narahat etməlidir. Çünki Azərbaycanın inkişafı da digər dövlətlərdə, digər millətlərdə olduğu kimi elmin təhsilin inkişafından keçir. Təəssüf olsun ki, son 30 ildə, 40 ildə Ramiz Mehdiyevin sayəsində Azərbaycan elmi inkişafdan geri qalır. Mən konkret məsələnin üzərinə gəlmək istəyirəm. Sizi Ramiz Mehdiyevin mediadan da axtarıb tapa biləcəyiniz məlumatlarla bağlı görmək istəmirəm. Konkret olaraq, bilirsiniz ki, tərtər hadisələri hal-hazırda Azərbaycanda daha çox müzakirə olunan, diqqət çəkən, dünyanın diqqətini özünə çəkən bir cinayət işi var orada, tərtər işi adlanır. 2017-ci ilin may ayında bildiyiniz kimi Azərbaycanda bir qrup kütləvi şəkildə yüzlərlə hərbiçinin, zabit və əskərlərimizin işkəncəyə məruz qalması, eləcə də müxtəlif ağır ittihamlarla bir sıra hərbiçilərin günahlı və günahsız məsuliyyətə cəlb edilməsi, onlara hətta vətənə xəyanətdə ittiham olunaraq onların barələrində həbs qəti imkan tədbiri seçilməsi, hökmlərin mövcud olması çox ağrıdıcıdır, üzücüdür. Bununla bağlı kifayət qədər ictimaiyyət məlumatlıdır, bu barədə də
geniş danışmaq, vaxtınızı almaq istəmirəm. Həmin hadisələrdə 2017-ci ilin may hadisələri başlayanda Tərtər Hərbi Məhkəməsində hakim kimi çalışmış Əliyev Kamal Vəlioğlu olub. Əliyev Kamal Vəlioğlu 2017-ci ilin avqust ayına qədər Tərtər Hərbi Məhkəməsində hakimlik vəzifəsi icra edib. Və hal-hazırda bilirsiniz ki, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti 2021-ci ilin may ayında nədənsə seçim eləyərək adı Tərtər hadisələrində hallanan bir sıra həbs qəti imkan tədbirlərinin seçilməsində imzası olan həmin dövr Tərtər Hərbi Məhkəməsində hakim vəzifəsi icra edən Əliyev Kamal Vəlioğlunu birdən-birə gətirib Azərbaycan Milli Elmlər Akademiyası İqo Şöbəsinin müdürü təyin edib. Bilirsiniz ki, Ramiz Mehdiyev uzun illər Azərbaycana, bir daha deyirəm ki, Prezident Administrasiyasının rəhbəri olduğu dönəmdə Rusiyaya yaxın şəxs kimi tanınıb, Rusiyanın hətta emisarı obrazında Azərbaycanda fəaliyyət göstərməsinə dair yüzlərlə fikirlər, faktlar, mülahizələr var. Mən də jurnalist olaraq 16 noyabr 2021-ci il tarixdə özümün rəhbər olduğum Demokratik Az saytında Ramiz Mehdiyev AMEA-nın hüquq şöbəsinə görün kimi gətirib. Tərtər işi boz kardinala da uzanır. Sərlövhəli məqalə ilə çıxış eləmişəm. Həmin məqalə heç bir qərəzdən Ramiz Mehdiyevə qarşı heç bir nifrətdən irəli gəlmir. Sadəcə olaraq acı faktlardan doğan jurnalist mülahizələrindən ibarətdir. Bu məqaləni əsas götürərək Kamal Əliyev hal-hazırda AMEA-nın hüquq şöbəsinin müdürü özünü bəlkə təmizə çıxartmaq üçün, bəlkə Ramiz Mehdiyevin yanında daha yaxın, daha hörmətli şəxs olmaq üçün xüsusi tam qaydasında məhkəməyə verir və hal-hazırda qarşımda da onun yazdığı xüsusi ittiham. Xüsusi ittihamda Tərtər işində heç bir günahı olmadığını, kimisə günahsız yerə həbsə atdırmadığını, hökmlərdə onun rolunun olmadığını və s. bu kimi məsələləri qabardaraq mənim yalan danışdığımı, yalan yazdığımı, ona böhtan atdığımı, eləcə də onu təhqir eləməyimi və s. bu kimi nüanslarla özünün hüquqşünas təfəkkürünlə çıxış eləyib mənə qarşı. Bu, məni təbii ki, narahat eləmir, məni zərrə qədər qorxutmur. Müxtəlif zamanlarda bilirsiniz ki, jurnalistlərin məhkəməyə xüsusi iddiam qaydasında verilən jurnalistlərin bir çoxu hətta bu kimi məsələləri bilərəkdən ya bilməyərəkdən şovya çevirib. Mən bu çıxışımda mən özümü müdafiə üçün və digər nələr üçün bu çıxışı etmirəm. Azərbaycan xalqına sadəcə olaraq Azərbaycan Milli Elmlər Akademiyasındakı mövcud durum, təhlükə, Ramiz Mehdiyevin mövcudluğunun 84 yaşında, 83 yaşında təqavüdə getməyib Azərbaycana qarşı yenə Rus meyilli hərəkətlər etməsini çatdırmaqdır. Missiya olaraq, missiya düşüncəm, fikrim, məqsədim budur. Sadəcə bunu deyərkən məhkəmə məsələsini də diqqətinizə çatdırmağı vacib bilirəm. Beləliklə, Milli Elmlər Akademiyasının rəhbərinin diktəsi ilə mənə qarşı qaldırılan xüsusi iqtiham təbii ki, adət üzrə baxılması üçün qeydiyyatım və yaşadığım daimi yaşadığım yer Göygöl rayonu olduğuna görə adət üzrə Göygöl rayon məhkəməsinə göndərildi. Bunda heç bir sakınca yoxdur. Buradan ədaləti ifadə elədiyinə görə Yasamal rayon məhkəməsinin hakimi Hüseyin Səfərova da təşəkkürümüzü bildiririk. Məsələnin mahiyyətində Ramiz Mehdiyevin sadəcə olaraq adi həqiqətlərə belə dayana bilməməsi, dözümsüzlük nümayiş elətdirməsi və bu kimi halların ortada olmasıdır. Mən bir daha sizi uzun-uzadı yormaq istəmirəm. Bir daha bildirirəm ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasında
özünün qohum, dost, aşna, ailə maraqları ilə prezidentlik edir. Təkcə müxtəlif ədəbiyyatların kirilcə olan ədəbiyyatların latıncaya çevrilməsi ilə bağlı bilirsiniz ki, yayılmış məlumatlar da mövcuddur. Hal-hazırda korrupsiya baş idarəsində bununla bağlı cinayət işi mövcuddur. Auditorlar Palatası bir il bundan öncə məsələləri rəsmiləşdirib. 10,4 milyon manat vəsait Ramiz Mehdiyevin oğlu Fikrət Mehdiyevə məxsus şərqət nəşriyyatı vasitəsilə heç bir öhdəliklər yerinə yetirilmədən həmin pullar ələ keçirilib, dövlətin vəsaiti ölkə rəhbərinin sərəncamdan irəli gələn halın icrasında Ramiz Mehdiyev və ailə üzvü tərəfindən yeyilib, yoxa çıxardılıb, talanıb. Eləcə də bilirsiniz ki, yazdığım informasiyalardan biri ondan ibarət idi ki, Azərbaycan Milli Elmlər Akademiyasında elmi mühitin yaxşılaşdırılması, alimlərin, təhqiqat işlərin daha yaxşı aparması üçün Dövlət Neft Fondu tərəfindən müvafiq avtomobillər ayrılıb, hətta müəyyən dağda, dərədə şəraiti çətin olan, reliefi çətin olan yerlərdə sürülməsi üçün Azərbaycan Milli Elm Akademiyasına Dövlət Neft Fondu tərəfindən ayrılan bir neçə kvadrosikl motosikletləri də Ramiz Mehdiyevin hal-hazırda ailə maraqlarının inhisarındadır. Onların heç biri Dövlət Neft Fondunun son illərdə müqavilə əsasında akademiyaya verdiyi avtomobillər və kvadrosikllar da Ramiz Mehdiyev tərəfindən mənimsənilib. Bunlar yazılandan sonra son məlumatdır ki, bir neçə Toyota markalı tip avtomaşınlar Ramiz Mehdiyevin güya qaytarmalıydı onu Dövlət Neft Fonduna, onun Neft Fondunun balansına. Azərbaycan Elmlər Akademiyasının balansında saxlanmaq şərti ilə hal-hazırda həmin avtomobillər yenə onun ailə inhisarında olmaqda davam edir. Həmin avtomobillər təəssüf olsun ki, yanacağı da avtomobillərin fərdi, Ramiz Mehdiyevə xidmət edən, ailəsinə xidmət edən sürücülərinin də əmək haqqısı təəssüf olsun ki, elm ocağından verilir. Bununla biz problemi qabartdıq, ancaq problemin həllinə nail ola bilmədik. Əksinə, növbəti problem ortaya çıxdı və Ramiz Mehdiyevə sərf eləyən istiqamətdə məsələlər cərəyan elədi, təəssüf eləyirəm. Eləcə də bilirsiniz, bir neçə jurnalistlər də bunu qabartdılar sənədli şəkildə. Azərbaycan Milli Elmlər Akademiyasının tərkibində fəaliyyət göstərən texnologiyalar parkında güya drone istehsalı adı altında 1 milyondan artıq vəsait havaya uçuruldu. Müxtəlif mağazadan müxtəlif ucuz dronlar alınmaqla orada güya kənd təsərrüfatında dronların istehsalı olacaqdı. Bu, haradasa bir milliləşəcəkdi, hansısa bir təkmilləşmə dronlar üzərində aparılacaqdı və həmin dronların kənd təsərrüfatında istifadəsi nəzərdə tutulurdu. Ancaq təəssüf ki, bu da iflasa uğramış bir bilərəkdən bir tam onda 2 səhv etmirəmsə milyon manat da dronların qanadında Ramiz Mehdiyevin marağında havaya uçuruldu və talandı, dağıldı, heç bir nəticə də yoxdur. Eləcə də vəzifə bölgələrində diqqətə alsanız, maraqlansanız görərsiniz ki, Ramiz Mehdiyevin orada həyata keçirdiyi bir sıra vəzifə bölgələri var ki, həmin vəzifə bölgələri, məsələn, aparat rəhbəri təyin edib Seyfəl Həsənov adlı şəxsi universitetdən prorektorluqdan zamanında öz yanına çəkdiyi Seyfəl Həsənovu təyin edib. Aparat rəhbəri anlayışı həmin ştat mövcud olmasa da Ramiz Mehdiyev hal-hazırda Seyfəl Həsənova küllü miqdarda vəsait verir, ona maaş ayrılır, hansı ki həmin maaşın ayrılması maliyyə pozuntusu sayıla bilər. Digər hallarda da Ramiz Mehdiyevin özbaşınalığı yetərincədir. Yəni, yəqin ki, bundan sonra da mən öz gücüm daxilində çalışdığım qədər Ramiz Mehdiyevin əməllərinin ifşası ilə məşğul olacam
Azərbaycan Milli Elmlər Akademiyası Azərbaycanın hər bir vətəndaşını maraqlandıran əsas təhsil ocağıdır. Eləcə də mən bir vətəndaş kimi narahatlıq keçirdirəm ki, təəssüf olsun ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasına prezidentlik edir. Onun akademik, bilirsiniz ki, akademik elmi rütbəsi, elmi dərəcəsi var. O nə cür onu əldə edib bilmirəm. Yəni, dəqiqdir ki, bilirsiniz ki, onun 80 illik yubileyi ilə bağlı Rusiya Prezidenti Vladimir Putin tərəfindən Rusiyanın şərəf ordenine layiq görülüb. Ötən illərdə bu arada informasiyalar da yayılıb. Və onu da yaxşı bilirsiniz ki, bir dövlətin hər hansı bir məmuru başqa bir dövlətin başçı tərəfindən o zaman mükafatlandırılar ki, başqa ölkənin məmuru Ramiz Mehdiyevin timsalında Rusiyaya bu və digər formada, hansısa formada xidmətləri olsun. Yoxsa durub dururkən Rusiya kimi nəhəng imperiyanın dövlətin başçısı Ramiz Mehdiyevə nəyə görə hansısa bir təltif medal verməliydi? Təbii ki, bu sual cəmiyyəti maraqlandırır, məni maraqlandırır və özünü maraqlandırır. Və buradan Ramiz Mehdiyevin özünə səslənmək istəyirəm. Eləcə də Azərbaycan cəmiyyətinə daha Azərbaycan Milli Elmlər Akademiyasında son bir ildə baş verən ən böyük mənəvi, ən böyük dövləti cinayəti diqqətinizə çatdırmaq istəyirəm. Bununla fikrimi yekunlaşdıracağım. 2020-ci ildə müəyyən olunub ki, Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Kitabxanasından 70 ton müxtəlif adda kitablar yoxa çıxarılıb. Ramiz Mehdiyev Akademiya rəhbər gələndən sonra təxminən məndə olan məlumata görə 200, bəlkə də 300 illik ermənilərlə bağlı Azərbaycanda mövcud olan ermənilər yaşayan, dünyasını dəyişmiş ermənilərlə bağlı statistik məlumatlar hansı ki kitab alanda, külliyyat alanda olub, onlar Ramiz Mehdiyev tərəfindən yoxa çıxarılıb. Müxtəlif vaxtlarda, müxtəlif çəkilərdə daşınaraq ya kağız kimi, ya antik kitablar kimi satılıb. Mən təəssüf edirəm ki, Azərbaycan Milli Elmlər Akademiyasında nə qədər ayrılmış maddiyyatı da yiyə bilər, bunun yarası bəlkə də dövlət üçün o qədər önəmli deyil. Digər hallar törədir və təyin elədiyi vəzifələr öz qohumları, ailə üzvləri arasında bölüşdürür. Bunlar da bağışlanandır. Neft fondunun 4-5 tipi, 3 dənə kvadrat sikl, bu da o qədər bəlkə də düşünərik ki, o qədər gələcəyimiz üçün təhlükə deyil. Ancaq hal-hazırda məlum cinayət üzrə də müəyyən araşdırmalar gedir ki, Azərbaycan Milli Elmlər Akademiyasında Ramiz Mehdiyevin rəhbəri olduğu, onun çox güman ki, onun diktəsi ilə ermənilərlə bağlı, ermənilərə aid artifaktlar hesab olunan külliyyat Azərbaycan Milli Elmlər Akademiyasının mərkəzi kitabxanasından yoxa çıxarılıb. Bəndə olan bilgiyə görə 200 adda antik sayılan kitablar da satışa verilib, müxtəlif şəxslər, müxtəlif maraqlı adamlar xaricdə, Azərbaycanda həmin kitabları alıblar. Milli Elmlər Akademiyasının kitabxanasının kartotekasını qaldırsalar daha doğrusu bizim əlimiz çatmır, biz o şərait jurnalist kimi yaradılmaz. Dövlət qurumları, xüsusilə Dövlət Təhlükəsizlik Xidməti, Prezident Administrasiyasının müvafiq şöbəsi, dövləti vətəni sevən hər kəs hesab eləyirəm ki, bu məlumatı diqqətdə saxlamalıdır. Buradan hüquq müdafiəçilərinə, eləcə də hüquqşünaslara, aktiv siyasi fəallara, bütün siyasi partiyalara, təbii ki, Yeni Azərbaycan Partiyasının rəhbəri, hörmətli prezidentimiz Cənab İlham Əliyevə səslənirəm və xahiş edirəm. Azərbaycan Milli Elmlər Akademiyasında baş verən rüsvayçılıqla bağlı tədbirlər görülsün. Yoxlama aparılması üçün geniş tərkibli komissiya yaradılsın və Ramiz Mehdiyevin əməlləri, Ramiz Mehdiyevin erməni pərəst
demək olar, ermənipərəst mövqeyi araşdırılsın və onun daşıdığı akademik adı da Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsi də təcili ondan alınsın. Bütün titullardan, bütün doğruluyub sahib olduğu bütün varidatdan məhrum edilsin. Mən bir daha diqqətinizə görə təşəkkürümü bildirirəm, vaxt ayırdığınıza görə haqqınızı halal edeyim, bir neçə dəqiqə sizi məşğul elədim. Diqqətinizə görə minnətdaram. Həm xüsusi, mənə qarşı olan xüsusi iddiama aydınlıq gətirilməz üçün kanal onun üçün narahatlığını onun üçün danışdım, eləcə də mənim özümü şəxsən narahat edən əsas argumenti səsləndirdim. Diqqətinizə görə təşəkkür edirəm. Kanal 10-a bir daha minnətdarlığımı bildirirəm. Sağ olun.